Yeniyetmə və gənclər arasında 7-ci Respublika Robot Olimpiadası keçirilir. Olimpiada Gənclər və İdman Nazirliyi, Dünya Robot Olimpiadası Assosiasiyası və Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyasının birgə təşkilatçılığı ilə keçirilir. Olimpiadada 4 kateqoriya üzrə 8 yaşdan 19 yaşa dək yeniyetmə və gənclər yarışır. Ümumilikdə bu kateqoriyalar üzrə Respublikanın 20 rayon və şəhərindən 316 komanda qeydiyyatdan keçib, final mərhələdə isə 163 komanda iştirak etmək hüququ qazanıb. Ötən illərlə nisbətdə tendensiya get-gedə artmaqdadır. Bu günləri 525 gənc finalda qələbə uğrunda mübarizə aparacaqdır. Onu da qeyd edək ki, bu günləri burada həm yarış arenasında, həm də sərgi arenasında 85 layihəni təqdim edirlər gənclərimiz və müxtəlif kateqoriyalar var. Qeyd edək ki, bəzi layihələrdə daha öncədən hazırlanmış layihələr dəyərləndirilir. Amma arxamda gördüyünüz arenada isə onların ilk dəfə görəcəkləri məhz xüsusi xəritələr üzərində tapşırıqları yerinə yetirmələri lazımdır. Müxtəlif robotlara həmin maneələri dəf etmək, hər hansı tapşırıqları yerinə yetirmək və müxtəlif vaxt çərçivəsində həyata keçirməsi lazımdır. Biz robot mission kateqoriyası üzrə yarışırıq. Əlbəttə ki, burada məqsəd, burada bloklar vardır. Blokları yerinə qoyur və o missiyanı yerinə yetirməlidir. Baxın, görürüz, mən burdan start verdiyim şəkildə o işləməyə başlayır. Məsələn, mən istəsəm burdan, baxın, burdan beyninə yükləyə bilərəm. Beyninə yüklədiyim şəkildə onun ücə beynində olur. Mən istədiyim vaxt ona əmr versəm, o kodu yerinə yetirəcəkdir. Bizə bəzi missiyalar verilmişdi və biz PDF-ə baxaraqdan qaydaları başa düşürük və yığa biləcəyimiz legolarla işləməyə başladıq. Və biz də elə bir lego tikməliyik ki, yəni robot. Həmin missiyaları ən düzgün şəkildə və ən qısa vaxtda yerinə yetirsin. Və biz də bunun üçün uzun müddət işləmişik və axırda həm onu işlədərək, həm də kodunu yazaraq bu missiyaları yerinə yetirməyə çalışırıq. Məsələn, birinci biz necə yığacaq, məsələn, qolu necə taxacağımızı, motorları necə yerləşdirəcəyimizi düşünürük. Sonra gün-gün gələrək yerləşdiririk, robotu alındırırıq. Sonra isə başlayırıq missiyaları sırayla eləyərək kodu yazmağa. Qeyd edək ki, 7-ci Respublika Robot Olimpiadasında qalib olan komandalar 28-30 noyabr tarixlərində Türkiyənin İzmir şəhərində keçiriləcək Dünya Robot Olimpiadasında ölkəmizi təmsil edəcəklər.